44 günlük müharibədə rüsvayçı məğlubiyyətə düçar olan Ermənistan darmadağın olan ordusunu dirçəlmək üçün hər yola əl atar. Hər nə qədər etiraf etməsələr də orduda canlı qüvvə baxımından çatışmazlıqlar demək olar ki, pik həddə çatıb. Bunu Ermənistan hökumətinin attığı addımlar da təsdiqləyir. Hətta öz sərhədlərini belə qorumaqdan aciz olan ermənilər son olaraq ehtiyatlı olan hərbi qulluqçuların təlim adı ilə toplanışının keçiriləcəyini açıqlamışdı. Bu açıqlamada vurğulanır ki, onlar ehtiyac olacağı təqdirdə döyüş postlarında növbəçiliyə cəlb olacaqlar. Təbii ki, burada ehtiyac olacağı halda sözünün əslində ehtiyacımız var şəklində oxunmalı olduğunu rahatlıqla anlamaq olar. Daha ətraflı oxu təqdim etdiyi növbəti materialda.